Mən Quliyev Şıxlar, Milan Fəşin Mağazalar Şəbəkəsinin təmsilçisiyəm. Biz bir şəbəkə olaraq, mağaza şəbəkəsi olaraq inkişaf xəttimizi planladıq və inkişaf etmək üçün biznes konsaltinq xidməti göstərən şirkətlər axtarışına çıxdıq. Bazar araşdırması zamanı SAT qrupla tanışlığımız oldu. İlk öncə onu deyəydim ki, iş təqdimatda SAT qrup tərəfindən deyilənlər bizim üçün biraz reklam xarakteri daşısa da, yəni işidilmiş informasiya kimi görünsə də, zaman-zaman layihə müddətində bu deyilən fikirlərin hər birini tək-tək yerinə aldığını gördük. SAT qrupun bizim dəyərlərə bir dəyər qatdığını, inkişaf xəttimizdə bizə böyük bir dəstək olduğunu deyə bilərəm. Verdiyim məsləhətlərlə bizim satışımızın daha yüksək olduğunu qeyd edim. Uzunmüddətli strateji biznes planının hazırlanmasında, menecmentin satışlarının yüksəldilməsində, peşəkar idarəçilik heyətinin saxlanmasında, idarə etmə sisteminin təkmilləşdirilməsində və işçilərin idarə edilməsində, proqram təminatının gücləndirilməsində, həmçinin CRM bonus sistemi tətbiq edilməsində və s. kimi məsləhətlərini verdi ki, bu da öz növbəsində bizim satışların yüksəlməsinə təsirini göstərdi. Göstərdiyi dəstək üçün SAT qrupa xüsusi təşəkkürümüzü bildiririk. Milan Fashion olaraq minnətdarlığımızı çatdırırıq.